Salam, dəyərli izləyicilərimiz, hörmətli xanımlar və cənablar, Sabunçu qəsəbəsində mərkəzi Zabrat yolunun şəhər şosesinin 500-600 metr məsafəsində yerləşən 3 otaqdan ibarət həyət evini çəkib sizlərə təqdim edirik. Qonaq otağı, yataq otağı, köhnə tikilidir, qalın divarla inşa olunub. Dəhliz sistemi ilədir, kombi sistemi ilə təmin olunub. Yerdən 5 daş kürsüsü var. Dəhlizimiz, sanitar qovşağı və hamam otağı ayrı-ayrılıqda yerləşdirilib. Səliqəli, səhmanlı, yaşayışlı, kommunalları qaydasında sənədsə bələdiyyədir. Mətbəx, bu isə sonuncu yataq otağımız. Qeyd etdiyim kimi ev ümumilikdə 3 otaqdan ibarətdir. Əsas yola dayanacağa cəmi 500 metr məsafədə yerləşir. Balaca bir həyətyan sahəmiz var. Qiyməti 60 min manatdır. Qiymət sondur. Səhifəmizdə əlaqə saxlamaq üçün nömrəmizi qeyd etmişik. Bu qədər.